Yanvarın 1i tarixindən film istehsalı ilə bağlı vergi güzəştli tətbiq olunacaq. Bu, Prezident İlham Əliyevin tətbiqi barədə fərmanı imzaladığı vergi məcəlləsinə dəyişiklikdə əksinə tapıb. Azərbaycan Respublikasında qeydiyyatdan keçən və film istehsalı, habelə dublyaj ilə məşğul olan, mikro sahibkarluq subyekti olmayan kinematoqrafiya müəssisəsinin sahibkarluq fəaliyyətindən əldə etdikləri mənfəətin 75 faizi 2024-cü il yanvarın 1-dən 3 il müddətinə mənfəət vergisindən azad edilib.